Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Xırdalanda 2 mərtəbəli 5 otaqlı həyət evimiz satışa çıxıb. Hal-hazırda evin çöldən görünüşünü çəkib göstərirəm sizə. Belə bir görünüşü var. Burası evimizin həyətidir. Burası evin həyətidir. Həyətində rahatlıq olan maşını saxlamaq olar. Yerləşdiyi yer Xırdalanda icra hakimiyyətinin yaxınlığındadır. Mərkəzi bir yerdə yerləşir. 2 mərtəbəli 5 otaqlıdır, kupçalıdır. Hal-hazırda evin həyətini tanış edirəm sizə. İndi qalxaq evinə tanış edin. Daxil olduq evə. Deməli, sağda yerləşir evin mətbəxi. O müfətlər çəkilib. Tam təmirlidir. Yaşayışı tam hazır vəziyyətdədir. Burada yerləşir evin sanitar qovşağı. Aksesuarlar quraşdırılıb. Burada yerləşir qonaq otağı. Və birinci mərtəbədə yerləşir bir qonaq otağı, bir sanitar qovşağı, bir də mətbəx. Qalxaq ikinci mərtəbədən tanış edin sizi. İkinci mərtəbədə 4 otaq yerləşir. Hal-hazırda evin ikinci mərtəbəsindəyik. İkinci mərtəbədə olan sanitar qovşağıdır. İkinci mərtəbədə olan evin bir otağı. Ümumilikdə 5 otaqlıdır. Münasib qiymətə satılır. Kupçalı, Xırdalanda icra hakimiyyətinin yaxınlığında qiyməti 65 min manatdır. Burada yerləşir evin ikinci mərtəbədə olan ikinci otaqlıdır. Bu ikinci mərtəbədə olan üçüncü otaqlı. Otaqların hamısı tam təmirlidir. Burada yerləşir evin ikinci mərtəbədə olan zalı. Dediyim kimi, ümumilikdə 5 otaqlıdır. 4 otaq ikinci mərtəbədə yerləşir, 1 otaq birinci mərtəbədə. Qiyməti 65 min manatdır. 65 min manatdan real alıcılara indirim olmayacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.